sahibkarlara uzanan el kesilmelidir. Bəs bu eller niye kesilmir? Xalqbank qeyri qanunu gəlib bizim yerleri niye götürür? Neye göre götürür? Adı Xalqbankdır. Ama o ad yaraşmır ona. Mən deyirdim o qansoran bankdır. 16-cı ildən bəri bizim qanımızı sorur Xalqbank. Neye göre? Neye göre mən gəlib yalvarmalıyam? Neye göre deməliyim mən? Ne kadar sərmaya koymuşdunuz? Mən haradasa 450 bin dolar mən orada sərmaya koymuşam. Bəli. Bəli, mən bankdan pul götürmüşəm, Unibankdan iki otaqlı evimi satıb qoymuşam. Uzun illərdir yığdığım pulu, alın tərimlə qazandığım pulu ora qoymuşam. Bu haqsızlığı Allah götürər mi? Allah götürər mi bu haqsızlığı? Ya bizə mülkümüzü versinlər, ya bizə kompensasiyanı versinlər, biz çıxaq gedək, götürsünlər, gözlərinə soxsunlar bank. Xalqbank, Mərhəmət Bəşirovu qoruyur. 17 milyon dollara göre 4 il 6 ay iş verirler mi? Buradan açık görsənir ki, mərhəməti koruyurlar. Çünkü o pul ortada bölünübdür. 17 milyon dollar bilirsiniz neçə kilodur? 170 kilodur. 170 kiloyu nəylə gətirmək olar? Nəylə daşımaq olar? O pul havada bölünübdür. Mən gedib bankdan pul götürməmişəm ki, bank, Xalqbank gəlib mənim yerimi götürür. Nəyə görə? Neye göre benim yerimi burada Xalqbank girov koymalıdır? Bankın rehberliği ne deyir? Bankın rehberliği hiç bizi, defalarla biz demişik ki bizi kabul edin, bizi kompromise gelin, hiç bizi kabul edin. Neçə ildir Xalqbank'la Xalqbank deyir burada benim, Bağdat'da kör xelife. Arxamızda bizim deyir general var. O ne demekdir? Benim arxamda hiç kim yoktur. Benim arxamda benim seçtiğim prezidentim var. Hansı general nezarda tutur? Bilmirəm, ad vermirlər. Eğer ad vermirlər, verseler ben o generala müraciət edirdim. Ay general, bəs siz yakin hansı tuturlarsa, hansı yaxşı işlerinize göre bu size general adı verilir. Polat Həşimov ona verilen evi lazım olan, ehtiyacı olan insanlara verib evini. Heç olmasa Polat Həşimovdan örnek götürün. Xalqbank, siz gəlib bizim mülkləri götürürsünüz, siz gəlib bizim mülkləri götürürsünüz. Hardan, neye göre böyle olur, neye göre? Mən, biz hasatlıqla vermeyeceğiz o mülkü size. Siz onu bilirsiniz. Güya, mən banka ziyan vurmuşam o kağız kuruz məsələsinə. Apliyasiya məhkəməsində, onların şikayet esasında, onların vəsadəti qəbul olundu. 15 manat mən dövlət rüsumu. O rüsumu da ödəmək üçün məni 2 dəfə Xalqbank, 2 dəfə Kapitalbank. 15 manata görə. 15 manata görə. Mən yarım ay o qarda boğanda axırda Xalqbanka nümayəndəsə dedim ki, bəli, mən Xalqbanka getdim, elə dedim, pulu da verməyə yer tapmıram. Bilmirlər, baş çıxmırlar. Deyirəm, məhkəmə qərarı var, keçirin də alın pulunuzu. Axırda dedim ki, alırsınız alın, almışsınız, mən 15 manatı sizə verib çıxıb gedirəm. Mənim bu qədər pulumu dedim demişsiniz. Onun əvəzində, yəni sən 15 manatını, əgər qədrini bilirsənsə, mən 120, 130 min manatımı qədrini bilməliyəm. Mən o pulu geri çözdən yığmamışam, ya da bəzi məmurlar kimi dövlətin büdcəsini talamamışam. Xalqın pulunu yeməmişəm, öz halal zəhmətimlə almışam onu. Hörmətli media üzvləri, mən buradan yenə müraciət edirəm. Bizim müstəqil dövlətimiz var, qanunlarımız var. Hərc-mərclik dövrü 90-cı illərdən əvvəldə qalıb. Qanunlar işləyir. Əgər məhkəmə qərarı gətirsinlər, əgər mənim verdiyim pullar, aldığım obyekt, evimi satmışam, atamın mülkünü satıb buradan obyekt almışam. Qeyri-qanunludursa, məhkəmə qərar versin ki, Məmmədov, Qalib, Niyazoğlu, siz buranı filan vaxtı tərk edin. Əlbəttə, qərar versin, mən buradan çıxacağım. Yoxsa mən kimlərinsə sözünlə buradan öz obyektimdən, öz mülk, rəsmi lisensiya ilə fəaliyyət göstərən obyekti nətər bağlamaq olar ki, məhkəmə qərar bizə dəyən zərəri kim ödəyəcək? Bizə dəyən zərər burada obyektin 120 milyon qiyməti var. 120 milyon. Bunların 17 milyon borcu var. Bizim dəyən zərərimizi də bölüşdürsünlər. Bizim pulumuzla tikilib bura. Obyektin timi qoyulanda biz bura pul vermişik, qəpik-qəpik ödəmişik.